Cümlə plastik əməliyyat və estetik bir əməliyyat olsa da, tam anlamıyla bir əməliyyatdır və tam anlamıyla da bu əməliyyata hazırlıq prosesi tələb olunur. Şəxsin sağlamlıq vəziyyəti yoxlanılmalıdır. Burada hazırlıq prosesini iki hissəyə bölmək olar. Bir, ümumi sağlamlıq vəziyyətinin, yəni əməliyyata göstəriş olub-olmadığını dəqiqləşdirmək, risklər təyin etmək üçün olan hissə. İkincisi isə bilavasitə burun və üz üzərində aparılan müayinələr və gələcəkdə necə bir burun, necə bir üz formasının əldə ediləcəyinə dair olan hazırlığı göstərə bilərik. Birinci hissədəki müayinə bilavasitə həkimin anamnezi və subyektiv toplanan məlumatlar və eyni zamanda obyektiv instrumental laboratoriya cavablarına əsaslanır. Pasientlərimiz həkim müayinəsindən keçirlər, onlara müəyyən laboratoriya müayinələri həyata keçirilir. Beləliklə, sağlamlıq vəziyyətində riskin olub-olmadığı yoxlanılır. Dəqiqləşdirildikdən sonra ki, pasient əməliyyat ola bilər, ondan sonra xüsusi burun üzərində əməliyyata hazırlıq prosesləri başlayır ki, bu da bilavasitə plastik estetik cərrah tərəfindən həyata keçirilir. Bu mənada çox tez-tez tətbiq olunan müxtəlif kompüterlə həyata keçirilən Photoshop və onun bənzəri proqramlarla həyata keçirilən hazırlıqlar çox da real deyildir. Yəni, bir çox hallarda bu həkimin daha çox kompüter dizaynını bildiyini göstərir ki, nəinki onun əməliyyat elədiyini. Çünki əməliyyatla kompüter dizaynı çox fərqli şeylərdir. Siz çox gözəl bir kompüterdə burun dizayn edib pasientə göstərə bilərsiniz. Ancaq bu demək deyildir ki, siz belə bir burunu əməliyyatda edəcəksiniz. Çünki burun öz-özlüyündə bir orqandır, tamdır. Onun daxili və xarici nəfəs alması, görüntüsü, üzlə olan bağlantısı hamısı birlikdə bir-biri ilə üzvü surətdə bağlıdır. Bu mənada mütləq pasientlə söhbət olunmalı, onun şikayətləri və istədikləri öyrənilməlidir. Pasientlərinizin bəzi istəkləri real deyildir və o zaman bu real olmayan istəklər pasientə izah olunmalı və onlar rədd edilməlidir. Pasientlərin real olan istəklərini isə onların xoşuna gələn burun şəkilləri ilə ya da daha öncə əməliyyat etdiyiniz pasientlərdən bəyəndikləri əməliyyat sonrası şəkillər üzərindən araşdıra bilərik. Yəni, qısası, pasientin zövqünü öyrənib, onun burnunun potensialını ortaya qoyaraq və gözəl bir əməliyyat edərək onun zövqünə uyğun, eyni zamanda normal nəfəs ala bilər, üzə uyğun, üzə yaraşan bir əməliyyat etmək vəzifəmiz vardır.